Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsindəyəm hazırda. Masazır qəsəbəsində sizlərə 4 otaqlı, modern üslubda, yeni inşa olunmuş həyət ev təqdim edəcəm. Həyətimizin təmiri yenidir, təmirdən sonra yaşayış olmuyub. Bütün kommunal var. Qazdır, sudu, işıqdır, bar mərkəzidir qoşuludur və sayğaclaşdırıb və kanalizasiyası da mərkəzidir. Evin tikilişi haqqında məlumat verim. Ev tam qoşa daşla tikilib. Yəni düd daşla tikilib, evin mərtəbələr arası monolit betondur və yuxarı hissəsində beton kəməri var. Həyəti tamet daşdan əzələlib, əl qapısa ayrılıb, putla darvaza ayrılıb. Əsas prospekt yola yaxın bir ərazidə yerləşir, ümumi hesablan 700 metr məsafədə. Tam yaxınlığında şəhərə gedən avtobus zaloqədən 569 nömrəli marşrutumuz da var və məktəbimiz də var. Yeri yerləşməsi çox gözəldir, hündürdür. Təmiri mükəmməl formadadır. Yəni yolla səviyyəsi hündürdür. Eyvandan görünüşü göstərəcəm sizlərə, sonra qəzləməyə tövsiyə edərdim. Bu gördüyünüz böyük pəncərə qonaq otağına aiddir və eynisi də yuxarıda yataq otağına var. Yuxarıda da eyvan var. Evin yanlarına keçmək üçün hər bir şərait var. Bax gördüyünüz kimi yana keçməkdə olur. Döşəmə burada betonlanıb. Bütün yağış suları üçün gedən Su xəttləri kanalizasiyaya qoşulub, kanalizasiya bir də təchizat üçün deyim. mərkəzidir. Əl qapı sayır, bütünə darvazası ayırıdır və evin də bu tərəfindən yana keçmək imkanı var. Yana və arxasına. Həyətində də ümumi hesablan 2 maşın rahat şəkildə keçə biləcək, otub durma yeri də qalır. Ümumi 2 sot yaxın torpağın üzərindədir. Qiymət video görüntünün məlumat yerində var. Modern susumluq 11 evdir. Həyətin suyu da var. Burada gələcəkdə ünvanlıq qoymaq da olar. Məsələn bura bir bisetka da yığmaq olar. Kəsib evin sizəki yoluna işarəti göstərəcəm. Saydarı məhdud olan bir evdir. Giriş hissəsidir. Evin çöl qapısını göstərmək istəyirəm. Yəni keyfiyyətli qapı qoyulub, çölcün. Dəhlizə daxil olmuşuq. 2-ci mərtəbə qalxan pilləkəndir. Dəhlizəm betondur, üstü mərmərdir. Keyfiyyətə önəm verilib. Döşəmə burda betondur, altı istip oldu, üstü granitlə işlənilib. Kombiçin yer bu hissədə nəzərdə tutulub. İsə burada mətbəxdir, hamam otağıdır və qonaq otağıdır. Evin iç qapıları haqqında məlumat verim. Keyfiyyətli qapılardır. Yəni, əsas odur, maşın boyası ilə boyanmış bir qapılardır və klassik qapılardır. Evin qonaq otağını görürsüz hal-hazırda tam təmirdir. Döşəmə bu hissədə laminatdır. Laminatın altı da isti pol. Qonaq otağını gördüyünüz kimi böyük pəncərəyə maldır və bu pəncərələr əlavə Tam belə istifadəyə yararlı, pəncərəsi də var. Evin qonaq otağı genişdir, işıqlıdır, təmirdə göz qabağındadır. Olmayan arxasında gözəl bir həyət evidir. 4 otaqdır. Sənətli evdir. Yəni əsas odur, sənətdir. Sənətlər qaydasında və nafaray qaydaları qısatılacaq. Qonaq otağına baxdıq. Divar kağızları çox keyfiyyətli kağızlardır və keçər digər hissələri birinci mərtəbəyə aid olan yerləri təqdim edim. Bizim burada birinci mərtəbəyə aid qonaq tamam otağımızdır. Tam təmirli, gördüyünüz kimi suçuq üçün yer oyulub, suxetləri çəkilib. Sadə aksessuarlar danışığı əsasındadır. Aksessorlar özlüğünə, asıdən aslı olduğuna görə quraşdırılmır. Yəni alacaq istəyənə uyğun hər hansı bir aksessuarı alıb gətirsə, ev sahiblərinə tərəfindən ustası veriləcək, quraşdırılacaq. Və burada da bizim Belə bir mətbəximiz var. Tam təmirli mətbəxinin də döşəməsi granit da altı istifə oldu. Mətbəx mebel üçün yer nəzərdə tutulub. Burda da avaze xətti, su xətti, qaz xətti hamısı çəkilib. Aspirator üçün zəryan xətti də çəkilib. Mətbəxi tam gördüyünüz kimi təmirli. 1-ci mərtəbədə biz baxdıq hamam otağına, mətbəxinə. Mətbəxdə o xəsarə pəncərədən görsənər, öz xəsarədir. Və burada da qonaq otağına baxdıq. Bu evdan qalxaq sizə ikinci mərtəbə və onun şəraitini təqdim edim. Evin ümumi pilləkənin yuxarı hissədən ikinci mərtəbəyə oyun görünüşünü göstəriyim. Dəhlizin ümumi görünüşünü görürsüz. Qapılar da dəhlizə açılır. İstər də məlik olaraq ikinci mərtəbədə hamam otağı şəraitini təqdim edim. Bir də təəssür etsin deyim ki, hər mərtəbəsində hamam otağı var. Ev qanuni 4 otaqdır, yuxarı mərtəbədə olan Ən kiçik yataq otağı budur. Uşaq otağına nəzər tutur. Döşəmə burda laminatdır. Və keçirəm sizlərə digər orta ölçülü yataq otağını təqdim edirəm. Qiymət və digər bütün məlumat yerində var. Nəzər salıb baxa bilərsiniz. Endirim olacaq yerində baxandan sonra nağd satılır. Və bu da bu həyət evinin, modern həyət evinin böyük yataq otağıdır. Görürsünüz kimi mükəmməl işıq düşür buraya. Və keçin istərə eyvandan 20 görünüşünü təqdim edim. Eyvandan ümumi görünüşüdür. Yerləşməsi çox hündürdü. Hündürlüyü göz qabağındadır. Yola yaxındır. Gördüyünüz kimi bina binanın damını görürük. Yerimiz o qədər mükəmməl hündür yerdədir. Yəni havası təmiz olan bir yerdədir. Qiymət videoya göndərəm. Məlumat yerindədir. Instagram, YouTube kanalımıza abunə olmağı unutmayın.